Bu gün səhər saatlarında Bakı şəhəri, Xətai rayonu, Xudu Məmmədov küçəsində yerləşən çoxmərtəbəli yaşayış binasında yanğın baş verib. Fövqəladə Hallar Nazirliyindən daxil olan məlumata görə, qurumun 112 qaynar telefon xəttindən yanğın barədə daxil olmuş zəng əsasında qısa müddətdə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti və xüsusi riskli xilas etmə xidmətinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Yanğının 18 mərtəbəli yaşayış binasının 14-cü mərtəbəsində baş verdiyi nəzər alınaraq xüsusi təyinatlı texnikanın, Avtonərdivanın tətbiqi ilə yanğın söndürmə əməliyyatı həyata keçirilib. Yanğın söndürənlərin çevik müdaxiləsi və peşəkarlığı sayəsində yanğın geniş əraziyə yayılmasının qarşısı alınaraq qısa müddətdə söndürülüb. Yağğın nəticəsində ümumi sahəsi 120 kvadrat metr olan 3 otaqlı mənzilin bir otağında plastikedən ibarət pəncərə çərçivəsi və bir ədəd kondisioner, eyvanda bir ədəd dolap yanıb. Mənzilin qalan hissəsi və digər mənzillər yağğından mühafizə olunub. Hadisə zamanı xəsarət alan olmayıb.